Etibar Qərib, mən Əbülfəz Elçibəy poemasının müəllifiyəm. Özümü elə belə təqdim edeyim. Düzü ikinci dəfədir sizin verilişə çıxıram, bu ikinci dəfədir. Mən dünən elə sizin verilişdə Rəhim bəyi dinlədim. Ümumiyyətlə bu Milli Məclisdəki bu 8 iyul səhv eləmirəmsə 93-cü Ben 800. il. O günün Milli Məclisini izləyirəm və tərtər hadisələrindən bir uzlaşma var burada. Təsəvvür edin ki, o dövrdən bu dövrdə həmin insanlar eyni ideyana, eyni xəyanətə qulluq edirlər. Ne de tertel hadiselerini bize takdim etmiştiler ki bəs, bu boyda hayanet olup falan olup yani. Tasavvur edirsiniz bugün de Milli Meclis'te adamlar görünce olmayan hadiseleri gerçek kimi ehaliye ötürürler. Burada bir başa translasyonun aslında Əbülfəz Elçibəy hakimiyyeti bunun karşısını niye almak istiyor? Çünkü özleri bu belə deyək, tam məlumatlı deyirlər bəzi məsələlərdən ola bilsin. Tam hazır deyirlər kütləyə, yəni xalqa hesabat verməyə hazır deyirlər orada baş verən hadisələri Gəncədə. Ona görə bəzi, belə deyək, bir başa translasiyanı gedirtdirmək istəyirlər. Və Milli Məclisdə siz görürsünüz, ən fəal adamlar, yəni ən cinayətkar adamlardır. Yani böyle ifade etmek istiyordum fikrimi. Yani bir başa kıyamet destek veren adamlar çıkış edilir ancak. Sanki geride kalan hamsının dil ağzı bağlanıp ne dursun. Yani hiç kim durup hakikati demek istemir. Çok maraqlıdır ki, Etibar Məmmədov kimi, Rəhim Qaziyev kimi ve orada başka insanlar da var yani. Meydan hərəkatının qəhrəmanları gedib durublar Sürət Hüseynovun yanında. Yani ne mənada deyirəm? Yani dəstək verirlər o gün baş vermiş yani 4 iyun hadisələrində baş vermiş o hadisənin sülh yolundan qarşısı yani barışıq yaratmaq değil de məsələləri dərinləşdirməyə xidmət edirlər birbaş. Əbülfəz Elçi bəy hakimiyyətinin demokratiyası bu Milli Məclisdə özünü tam bir büruzə verir. Burada şərait yaradılıb ki, insanlar belə deyək, nəyə xidmət edirlər? Yəni o Milli Məclis oturanları deyirəm. Kimə və nəyə xidmət edirlər? Özləri açıqca göstərir bu tarixdir. Heç vaxtda yəni bu unudulmaz. Biz de bu Milli Məclisdə insanların zanfəşanlığı, bəzi adamların zanfəşanlığı onu göstərir ki, bu ssenari heç də Sürət Hüseynovun oradakı qiyam qaldıracaq, yəni onun bacardığı bir iş deyil, yəni onun qurduğu ssenari deyil. İstifade olmuyor. Yəni burada bir sanki hardansa bir el bütün bu şeyi belə deyək, hadisələri çox ustacasına idarə edir. Mən açıq demək istəyirəm ki, dünən Rəhim bəyin çıxışı Əbülfəz Elçi bəyi milli olmayan, yəni belə bir ifadə işlətdi, milli deyildi. Yəni bu biraz mənə toxundu yəni aslı. Əbülfəz Elçi bəy hadisələrlə bağlı günahlandırmaq olar. Zəif prezident demək olar, misal üçün idarə etmədə təcrübəsi yoxdur demək olar, hər şey demək olar. Ama milli olmaması ilə bağlı yani neye esaslanır? Hörmətli Rəhim Bey ben bilmedim. Yani böyle sözler bugünkü gün yani Rəhim Bey'in çok zayıf bir argümentlerle çıkış eləməsi yani Rəhim Bey'i o hadiselerden kurtarmış. Rəhim Bey de bu hadiselerin iştirakçısıdır. Yani onu da asla itiraf eləməlidir. Ben böyle düşünürüm. Ona büyük hörmətim var Rəhim Bey'e. Yani millet karşısında ne de değerler, devlet karşısında büyük hizmetleri var. Ama gelin her şeyi adından seçeyiz. Yani dünen benim de o kadar, sizin de olabilir ki, müeyyen səhvleriniz de olabilir. Səhv, hayanet demek değil.
Əbülfəz Elçi bəy hakimiyyətinin səhvləri var. Amma bunu xəyanət kimi təqdim eləmək, məncə bu, yəni yanlış olan budur yəni. Burada xəyanətdən söhbət gedə bilməz, xəyanətkarlar bəllidir. Yəni, Elçi bəyin kələkiyə qaçdı deyə çox adamlar danışır, onu zəif prezident kimi təqdim edirlər. Mən razı deyiləm şəxsən. Bilirsiniz, Qurban bəy, boksçu ringdə deməli, bir addım geri çəkilir, zərbədən yayınır. Heç kim onu günahlandırmır ki, bu boksçu geri çəkildi, qorxdu. Siyasətdə də belə bir qayda var. Yəni, elə məqamlar var ki, orada bir addım geri çəkilib, yəni müəyyən hazırlıqlar görməlisin. Əbülfəz Elçi bəy də öz komandası ilə bir illik hakimiyyəti dövründə müəyyən hazırlıqlar yəni görməyə, yəni hakimiyyətə gələndə hazırlığı yox idi. Meydandan müəyyən tanınmış simalarla hakimiyyətə gəlmişdi. Yəni bir belə deyək, sağlam komandası yox idi. Heydər Əliyev komandası yox idi onda. Heydər Əliyev komandası nəyə xidmət edir, onu hamımız bilirik. Amma bunlar vahid bir güzdürlər. Öz, belə deyək, pis tərəflərini öz bastır edə bilirlər. Amma baxın, Əbülfəz Elçi bəy hakimiyyətində, hakimiyyəti dövründə müdafiə naziri işləmiş hörmətli Rəhim bəy, bizim dostumuz, ancaq Elçi bəyi tənqid edir. Sürət Süleymanovdan bir kəlmə demir. Oğru gəlib evə girib, evi talayıb aparır. Elə bil ki, başlayırsan deməyə ki, qapıyı niyə bağlamayırsan ev yiyəsinə, nə bilim, niyə belə olmuyor, niyə falan olmuyor. Oğrudan heç kim söhbət eləmir. Yəni, belə bənzər şey var, bənzər var, yəni, bənzərlik var. Tamam, oğlanın haqqında deyə ki, oğrun heç günahı yoxdur. Hə, yəni o mənada ki, burada neynəsək də bu qiyamın iştirakçıları hamısı bu Milli Məclisdə oturublar. Çox yaxşı da idarə edirlər. Kimin tərəfindən də idarə olunur, bunların hamısı da bəllidir. Amma burada sözsüz ki, xəbəri olmayan adamlar var. Yəni bilmədən o, demək, o cinayətdə iştirak eləmiş adamlar var, özü də bilmədən. Yəni mən Rəhim bəyə bir neçə sual vermək istəyərdim. Bax, bu fotonu indi qoyduz şeyə, ekrana. Buyurun, buyurun. Rəhim bəy hansı şəraitdə, necə Heydər Əliyevin yanında peyda olur? Və özü də Elçi bəyi qınayır ki, Heydər Əliyevi hakimiyyətə gətirdi. Sizə xatırladım ki, Elçi bəy Heydər Əliyevi hakimiyyətə gətirmədi. Heydər Əliyevi Elçi bəyə hər gün ziyalılar tərəfindən yazılan məktublar gətirdi. Şəxsən Bəxtiyar Vahabzadə, nə bilim, başqa yazıçılar, şairlər hər gün Elçi bəyə məktub göndərirdilər ki, siz niyə qısqanırsınız, Heydər Əliyevi niyə gətirmişsiniz hakimiyyətə, onun təcrübəsindən niyə istifadə eləmişsiniz? Üzr istəyirəm, burada Elçi bəyin özünün verdiyi müsahibə var bu barədə, birbaşa deyilsiniz deyənlərə. Bəli, bəli. İndi baxın, heç kim bunu düşünmür. Misal üçün, Heydər Əliyev bir siyasətçi idi. Tutaq da Elçi bəy onu dəvət elədi ki, onu yəni, kömək eləsin. Burada nə qəbahət var? Yəni, bir qəbahət nə ola bilər? Əgər bir qəbahət var idisə, Elçi bəy Heydər Əliyevi hakimiyyətə dəvət eləməsində, onda Rəhim Qaziyevində Heydər Əliyevin yanında durmasında bir qəbahət var yəni. Yəni, harada durmağı doğru seçməlidir Rəhim bəy. Ola bilər ki, şəxsi problemləri ola bilərdi, nə bilim, istifa vermişdi, müəyyən problemləri var idi Elçi bəy hakimiyyətində. Yəni, bunlar Rəhim bəy əsas vermir ki, geçsin dursun Sürət Hüseynovla yan yana, Heydər Əliyevlə yan, Sürət Hüseynovla yan yana. Mən yəni bunu bəyənmirəm. Bunda keçmiş hadisədir. Amma bugün Rəhim bəy keçmişdən belə danışmamalıdır. Məncə Rəhim bəy indi o yaşdadır. Özdə 30 il aradan vaxt keçib. Misal üçün, özü öz vicdanından, öz Allah adamıdır. Mən bilirəm, namaz qılan, misal üçün, xalqını sevən, vətənpərvər. Yəni, xəyanəti olmayan deyərdim. Yəni, mən bu qiyamda, yəni belə deyək, Rəhim bəyin təsadüfən iştirak elədiyini düşünürəm. Yəni, gedib orada Sürətin yanında durması
Bilmirəm nə məqsəddir özü açıqlayar. Amma deyir ki, Milli Məclisdə ki, gedim sürətini görüm, qarşısını ala bilirəm mi? Gəlir filan. Yəni bu şeylər biraz adama gülməli gəlir. Sürətin qarşısını ala biləcəkdinsə, onda niyə bu qədər qırğın törənir? Elə alaydınız da qarşısını. Bu bir. İkincisi də Fərəz Quliyevin bəyanatı ilə bağlı dünən Rəhim bəy onu çox böyük bayraq eləyib tutub əlində və təkcə Rəhim bəy yox, çoxları. Tutaq ki, Fərəz Quliyev bir bəyanat vermişdi Elçi bəy dövründə, yəni xalq səhifəsinin onda təzə gəlmişdi deyəsən idarə, yəni sədr kimi. Bir bəyanat vermişdi, o bəyanat misal üçün ola bilərdi kimlər tərəfindənsə, yəni belə deyək, təklif olunmuşdu. Yəni o ssenarinin bir ismi ola bilərdi. Yəni gələcəkdə baş verəcək qiyama qulluq eləyirdi. Belə deyək o bəyana. Bəli, bəli. Amma yaxşı, bu əsas verirmi ki, Sürət Hüseynov Müdafiə Naziri tərəfindən deməli ləğv olunmuş bir hərbi hissənin keçib otursun başında və dövlətə qarşı, hökumətə qarşı döyüşsün. Yəni bu kimə nə əsas verir? Yəni necə əsas verə bilər? Sürət Hüseynovun qeyrəti olsaydı, ağ bayrağı o qaldırardı, mehman yox. Ağ bayrağı qaldırar, çıxar ortaya deyərdi ki, mən istəmirəm, bir qardaşım burada qanasın burada. Hakimiyyət məni tutmaq istəyir, tutsun, öldürmək istəyir, öldürsün. Belə şərəfsizlik ancaq, nə bilim yəni, bu millətə aid olan adam deyil bu. Yəni, özünə qəhrəman deyək ki, deyən adamlar var. Özləri qəhrəman sayılırlar bu gündə. Amma bu qəhrəmanlıq deyil ki, sən qardaşı qardaşa vurdurursan. Təslim olaydı, gələydi, kişiliyi satır, təslim olaydı. Yəni illərdir, 30 ildir bunu niyə biz belə danışırıq, ayırt eləyə bilmirik, həll eləyə bilmirik. Çünki məhkəmə salonlarında həll olunacaq məsələləri biz qulaq başında danışırıq. 30 illik hakimiyyət 4 iyun hadisələrini araşdırmadı. Cinayətkarlar məsuliyyətə cəlb olunmadı. Yəni ona görə bir şeylər baş verdi. Mən yəni düzü biraz həyəcanlıyam. Yəni bu məsələləri danışacaq bəlkə də mən son adamam. Amma mən bir vətəndaşam. Mən də o tariximizin yəni yaralı yeridir. 4 iyun hadisəsi. O yaralar heç vaxt qapanmayacaq. Çünki o hadisələrin iştirakçıları bu gündə həqiqətləri ya demirlər, ya da nə dürsə kiməsə xidmət edirlər. Başqa ad vermək olmur. Təşəkkürlər Etibar bəy. İcazə versin, Rəhim bəy dediklərinizə fikir bildirsin. Bəli, bəli, buyurun. Qutardınız siz. Bəli. Rəhim bəy, buyurun. Hörmətli Etibar bəy. Birinci, mən heç vaxt, heç yerdə peyda olmamışam. İfadələrizə pişirməyir. Mən dünən uşaq dövdüm. İkinci, Heydər Əliyevin arxasında 4 dəfə prezident təyyarəsini mən göndərməmişim. Elçi bəy göndər. Üçüncü, Heydər Əliyev məni dəvət edirdi ayın 13-ü. Ayın 10-unda gəlibdi. 10-unda Bakıya gəlibdi. 12 ki sessiyada məsələ qalxdı, mənə çağırdı, öz sürət arxamda göndərdi Rəsul Quliyev. Ay Rəhim, niyə görsənmirsən, mən Zəncəyə gedirəm, sənlə gedirəm. Mən Zəncəyə getməməli idi. Niyə? Oradakı hadisələrə baxmamalı idim. Niyə hörmətli Etibar bəy? Sizin dünyadan xəbəriniz olmuyor. Həmin dövrdə 13 dəfədən xəbəriniz olmuyor. Danışırsınız. Rəhim, orada kim dəvət elədi sizi? Bəli. Siz kim dəvət elədi gedəkəncə? Milli Məclisdə. Kim? Fatih elan olundu. Üzr istəyirəm Qurban bəy. Mən heç kimin sözünü kəsmədim. Yo, bir dəfə eşitdim. Etibar bəyin əsassız və haqsız iddiamlara cavab verim. Sən o hadisələrdən qətiyyən xəbərin yoxdur. Rəhim bəy, deyirəm, siz kim dəvət elədi? Mən dedim də, yarım saat fasıl Heydər Əliyev gəlib oturan kimi Milli Məclisdə. Məsələ qalxdı ki, ayın 13-ü.
Oya bilərsiniz. Mən heç vaxt heç nəyə yalandım, şükür Allah'a. Hafizəmdə yaxşıdır. Hasıl elan olundu. Heydər Əliyevi seçmək, həmin dəqiqə istifa verdi. Heydər Əliyevi də sədir seçilir. Mən de dedim ki, vallahi billahi mən əmin səmiydan Gəncədə olan hadisələrdən xəbəriz olmadan nə təzədən burada iş görürsün? Demək ki, Heydər Əliyev bu Gəncə hadisələrinin əməlli baş təşkilatlarından biridir və birincisidir. Mən onu bilməmişəm. Allahıma and olsun. İkinci, fasilə elə alındı, yarım saat. Mən üfettə çay içirdim. Rəsul Quliyev gəldi. O eşidir. Gəldi. Rəhim bəy, sən Heydər Əliyev çağır. Qalxdıq 6-cı mərtəbəyə. Tamirlan Qarayevin köhnə kabinetində. Heydər Əliyev qollarını açdı məni. Ay Rəhim, haradasan? Mən gəlmişəm, bir xoş gəlmişsən demirsən. İndi olmasın. Dedim, buyur. Dedim, mən gedirəm Gəncəyə, amma sənlə gedəcəm. Dedim, gözüm üstə. Mən niyə hardansa qoxmalıyam? Sən, Etibar bəy, sözlərəm ifadə. Bir dəqiqə, xahiş edirəm, bir dəqiqə. Bəli. Siz iddia edirsiniz ki, Heydər Əliyevi elçibə gətirib. Bəs xeyri ora siz kömək üçün Heydər Əliyevin gedirdi gəndi. Burada deyirsiniz ki, niyə gətirdim? Siz nə bildiniz ki, mən Heydər Əliyevə kömək üçün gedirdim? Dedim o ifadəni mən. Nə məqsədindən gedirdiniz? Bəs siz bilirsiniz ki... Gedirdim görə hadisə nədir? Mən niyə getməməli idim, Hörmət Qurban bəy? Yarım saat Etibar bəy danışdı, sən ona bir dənə qəmiş qoymadın. İcazı ver, mən danışım. Axırda suallarınızı verərsiniz. Bizim efirdə Etibar bəy ikinci dəfə danışır. Rəhim bəy, sizinlə birisi istədiyiniz var danışa bilirsiniz. Ona görə mən mənumbadım. Buyurun, davam edirsiniz. Yox, üzr istəyirəm. Axı mənim fikrimi qırırsınız, fikrim yalancı qal. Mən harda dedim ki, gedirəm Heydər Əliyevə dəstək üçün. Heydər Əliyev məni dəvət elədi. Dedim, mən sənlə gedirəm. Dedim, gedirəm. Mən deyirdim, mən sənlə getmirəm. Getdim. Onda da şəkilim düşübdü. Hörmətli şair. Mən orada peyda olmamışam. Məni ora xahiş eləyib aparırdılar. Mən də getmişəm və orada görmüşəm. O danışıqların heç birində iştirak eləməmişəm. Sən Əbülfəz bəyin üzünü də görməmişsin. Mən Əbülfəz bəylə 5 il çin-çin işləmişəm. Və Əbülfəz bəydən ötürü canımı qurban verməyə də hazır olmuşam. Bütün oyunların hamısı sən 4 iyundan danışırsan. Deyirsən ki, Rəhim bəy onu 25 martda hamı hər şeyi qoyub çıxır. 25 martda hakimiyyət o, ona tabi olmayan hərbi səni qabul eləmir. Niyə? Nə idi məqsəd? Mən danışdığım nağıl deyil, mən yazıyacıyam. Həllini bilmədiyim məsələni danışmaram. Və siz Əbülfəz bəyi sevə də bilərsiniz, ona böyük hörmətlə qazanarsınız. Mən nə demişəm dünəndə, büyündə, nöqtəsinə, vecrünə kimi hamısına cavab deyəm və eləyəcəm. Əbülfəz bəy 4 iyunu özü hazırladı cəhdidir. İstəyirsiniz? Video kamera, sən bu şəhərdə, mən bu şəhərdə. Sualları ver, haqları da, sənədləri də qoyum, cavab verim. Bilirsiniz nə var? Adam məhəbbət, adama məhəbbət ayrı şeydir. Vətənin, xalqın qarşın talih güclü məsələdə mən qaçmı, niyə qaçmalıydım ki? Sonra Surət Hüseynovu kim gətiribdi? Bir gündə kim ona iki vəzifəni veribdi? Rəhim Qazi. Bir gündə. Nə Surət Hüseynov cəfəçi olubdu, nə mitingdə iştirak edibdi, nə can qoyubdu. Bir gündə. İki vəzifə. Baş naziri Mavini və prezidentin Qarabağda səlahiyyətli adamı. Bir gündə veribdi. Əbülfəz Elçi bəy. Ona verəndən 6 ay sonra bir dəfə Surətə tapşırıq veribdi. Və niyə o işi oyanda Ali baş komandan, prezident ona verdiyi vəzifələrdən onu dərhal azad eləməyibdi? Niyə? Bilirsiniz, Etibar bəy, siz ədalət, ürək yumuşaq adamsınız. Mən bilirəm, Əbülfəz bəyə payımada yazmışsınız onu görmədən. Bu sizin öz işiniz. Amma mən reallığı danışıram. Hər şeyini, mən də sənə deyirəm, 4 iyuna o məsələlərin gəlib çatmasında başda Heydər Əliyev yox. O Heydər Əliyevdən nə göstəriş aldı bilmirəm. Əbülfəz bəyin özünün bilavasitə aparıcı xidməti olur. Oturaq danışaq. Mən demirəm ki, ayamam mənə sual. Mən hamısına sual verməyə cavab hazıram, amma bildiyin şeydən danışaq. Bilmədiyin şeydən yox.